Salam hörmətli tamaşaçılar, yeni bir serialla yenidən sizin qarşınızdayıq. Bəli, budur, həyəcan dolu dəqiqələr bizi gözləyir. Hal-hazırda rəqiblər bir-birini tanıyırlar. Leyli, 25 yaş, ikinci ali təhsilini bu yaxınlarda bitirmişdir. Gənc olmasına baxmayaraq çox böyük uğurları vardır. Digər rəqibimizi tanıyaq. Elbrus, 29 yaş, həyatdakı ən böyük uğuru bu həyata gəlməkdir. Bəli. Oyun hələ başlamayıb, amma Elbrusdan gözəl bir jest gəlir rəqibinə. Bütün tamaşaçılar şoktadır, biz də şoktayıq. İkinci bir jest gəlir Elbrusdan. Elbrus, sən neynirsən Elbrus? Elbrusdan növbəti bir həmlə gəlir, bu nə jestlərdir ilahi? Neynirsən sən Elbrus, oyun hələ başlamayıb dostlar. Hamımız şoktayıq, bəli budur. Leyla artıq hakimə yaxınlaşır və oyunun başlamasını istəyir. Elbrus gözləyir. Leyli. Hakim Leyliyə yaxınlaşır. Bu nədir? Leyli şoktadır. Elbrus yerində yoxdur. Leyli. Leyli baxır və oyun başladı. Xəstə sənsən? Mənim stoluma hər dəqiqə göndərib şotunu yiyin mənə verdirirsən. Sən nənəmi eşitmirsən? Sən nənəm. Sən nətə adamsan, Mən beləyəm. Nətər yəni beləyəm? Hoşum gəldi qızlar cırnadan da. Bildim ya, sən məni tanımırsan axı. Niyə tanımıram ki? Hardan tanıyırsan? Qızsan. O nə olsun ya, qıza 1000 dənə qız var. 1000 dənə qız ayrı, sən ayrı. Leyli. Adımı deyirəm, adım Elbrusdur. Hə, ad elə bil, biraz o dil. Amma nəysə, davam eləyək. Əslində, hərəkətim məni çox əsəbləşdirdi. Amma fikirləşdim ki, belə pozitiv, şən, çılğın birisən. Dedim ki, o səni yaxından tanıyım. Mən çox həddindən artıq, bəli, pozitiv adamım. Hə, danış görək, neynirsən, nə işlə məşğulsan, harada işləyirsən. Yaxın gəl. Mən Macaristanın Azərbaycanda rəsmi distribütoru olan HDLFLC açıq səhmdar qapalı cəmiyyətinin insan hüquqları sektorunun bürosunda işsizəm. Nə? İşsizəm, işsiz. İşsiz? Pəpəyaxtın o burada cümləni qururdun? Mən senaristəyə də dedi uzatmaq getirib, mənim özümə qalsın, mən işsizəm. Senari nədir? Anə, sen başımı bırax, sən də görüm kimsən, kimlərdənsən bir baraca. Valla, mən özüm universiteti təzə qutarmışam. Hələ ki işləmirəm. Amma papıçıqa sağ olsun. Papa? Hə. Elbrus, ümumiyyətlə, mənim atam mənə həm ata olub, həm ana olub. Geydi. Nə gey? Rans. Nə danışırsan? Homoseksual. Nə gey deyirsən? Yəni, deyirəm ki, çox əziyyətimi çəkib də qayğıma qalıb. Başa düşürsən o mənada. Hə, həm ata, həm ana. Sözü aydındır. Yaxşı, sən danış öz ailəndən. Çox ağır mövzudur. Mən kasıb bir ailədə böyümüşəm. Hətta vaxt olub ki, quru çörək belə tapmamışıq. Hətta deyərdim, məni 14 yaşıma kimi bibim saxlayıb. Can, bəs bibi harada işləyirdi? Mən valla onu da kimsə saxlayırdı. Yaxşı, başa düşdüm. Sevgi bu ayda nə düşünürsən? Sevgi var insanı dəyərləndirər, sevgi də vardır ki, baş ərləndirər. Sevgi var insana, qohum, qardaşa, sevgi də vardır ki, pula, daş-qaşa. Qoy başını dizlərimə, sevgilim, mən sənə sevmək nədir, sallan başa. Sevgi mənim üçün tam başqa birisidir, sevgi müqəddəs bir varlıqdır. Sevgi iki bədənin bir ruhda birləşməsidir, sevgi hətta ürəklərin yox, tüm vücudun qovuşmasıdır, tüm vücudun. O bir mahnıda da deyir. Kalp, kalbə qarşı dərlər, o? Yo, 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 ey sərsin lady! Yaxşı, gicdəmə. Mən amma istəyirəm ki, ailəm olsun, uşaqlarım olsun. Mənim üçün sevgi ailə deməkdir, başa düşürsən. İstəyirəm ki, həyat yoldaşım məni sevsin, qayğıma qalsın. Qısa konkret, romantik və xoşbəxt ailə istəyirəm. İnan, mən də onu istəyirəm. Doğrudan. Döşmür. Bayaqda söhbəti niyə bura uzadırsan? Yox, özümdə yox, sən də istəyirəm ki, sənin də ailən olsun, yoldaşın olsun, uşaqların olsun. Amma mən də öz yerində, arada bir görüş. Saxla, sən ucu gicdəli nə? Yaxşı, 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 yaxşı. Leyli, otur.
Mən bayaqdan dedim güldüm. Bunun bir səbəbi var idi ki, biraz açılışım. Sən əslində məni yaxından tanımırsan. Elə mən də ona görə deyirəm də, bir-birimizi yaxşı tanımırıq. Bayaqdan elə hər şeyi zarafata salıb deyirsən, olmaz axı. Ki, həqiqətən bir-birimizi yaxından tanıyaq. Düppədüz, bəli, bir-birimizi tanımaq lazımdır. Atalarımız nə deyir? Nə deyib? Kim nə deyir? Atalarımız. Kimin atası? Mənim atam. Mən nə bilim sənin atan nə deyir? Bayaq özüm demədin ki, atalarımız nə deyir? Hə, atalarım, atalar sözü, hə. Qulaq as. Atalarımız deyir ki, insan gərək insanı yolda tanısın, çünki onunla yol çıxsın. Amma bizim yol çıxmağa ehtiyacımız yoxdur, çünki burada yaxınlıqda otel var, gedək oraya 15 dəqiqə bir-birimizi tanıyaq. Nə otel? Motel. Motel? Dacha. Elbrus, mən həqiqətən sənin pozitiv, çılğın, şən biri olduğunu fikirləşdiyim üçün səni tanımaq istədim. Amma sən... Nəysə, amma bir şey yadında saxla ki, əgər bir qadın gözəl və baxımlıdırsa, bu o demək deyil ki, o pozğundur, səninlə otelə, motelə harasa gedəcək. Leyli, mən başla. Mən arada hisslərimə qapılıram, axtıma nə gəldi danışıram. Özüm dolmuram, amma bilirəm ki, çox səhv elədim. Sənin kimi gözəl, tərbiyəli bir xanıma otel təklif eləməklə, yəni nəinki sənə heç özümə də yaraşdırmadım bunu, yəni məndən otelə gedəsən, yəni qıraqdan baxan nə deyər. Amma heç kimin bilmədiyi yerlər də var, məsələn burada ev var, saat 30 manatdır, 5 manat mən qoyum, 25 manat sən gedək sonra... Tərəfləri görürsən, gör necə kimsəsizdir. Hə. Ya bu tərəfləri necə? Gör orada bir Adəm evladı var. Heç kim yox. Xiyar, mənə oturmursan böyründə. O boyda çölü bir yabanı qoyub gəlib paz olmursan mənə. Yaxşı dada, üstümə gəlmədə sən can, görürsən fikirliyəm. Fikirlisən? Onu da al iç. Qəşək variantdır. Bu suda axı. Cındır. Araq olsaydı elə özüm içərdim də. Saniyə verirdim ki. Yaxşı, o arağın başını bırax. De görüm, nə olub? Dayı. Sən də öz gəlçisi dövsən də. Düzdür, birinci dəfədə görürəm səni. Amma ürəyimi açmaq istəyirəm. Mən bugün bəlkə də həyatımın ən böyük bir səhvini eləmişəm. Ən böyük. Gözəl. Göyçək, ailə tərbiyəsi görmüş bir xanıma otel təşrif eləmişim. İnan Allaha da, həddindən artıq peşmanam, yəni güzgüyə belə baxa bilmirəm də utandığımdan. Çox pis. Çox. Gənclər, gənclər. İnsan gərək səhvlərinə nəticə çıxarsın. Səhv onu düzəltmək üçündür. Çalış doğruların dalı ilə qaçasan. Öz əlindən söhdüyün evi yenidən deyik. O otel motel də axmaq söhbəti, gət o qızı elə burada. Da, dayın ağaçsın. Xiyar, oteli aparıb 50 manat verəsiz öldü. Gət o qızı elə burada. Dayı, yaxşıdan bir estağfurullah. Qiymətləri də bilirəm, maşallah. Mən səndən məsuliyyət almağa gəlmişəm, səndən ibrət almağa gəlmişəm. Uzaqdan gördüm, dedim, bundan nəsə bir ibrət almaq olar. Daşqayalıq nədir buralar, nədir? Özüm ölüm deyirəm, incimə məndən. O kinolarda arada bir sənin kimi belə adamlar görürdüm təhtən ha. Deyirdim, yazıqdır da, bunların həyatı niyə belədir ki, bunlar bu həyata layiqdir. Amma belə görürəm ki, imindir sənin palojlandır ha bu. Gözdə zəng gəlir. Alo? Alo, salam əleyküm. Bağışlayın, mən bugün sizdən maşının sığortasına görə danışmışdım. Amma yolda polis məni soğur. Leyli, sənsən? Ay, Leyli, mənəm, Elbrus. Dəyək sən, restoranda əlizini yumağa gedəndə mən sənin telefondan özümə zəhv vurdum ki, nömrən indidən düşsün, bu söhbəti tez bazar edək da. Sən nə tər abursuz adamsan, ay kişi, sil mənim nömrəni. Leyli, qurban olaram bir dənə qulaq az. Mən bugün elədiyim bütün hərəkətlərə görə çox peşmanam. İnan Allaha, neçə saatdir mən özümə gələ bilmirəm. Sənə qarşı çox səhv, çox pis hərəkət eləmişəm, bilirəm. Xahiş eləm, mənə ikinci şansı ver. Çox xahiş eləm, ikinci də. Bilirsən nə tərdir, Elbrus? Bilmirəm niyə, amma içində bir qəlbə his var. O his mənə deyir ki, Elbrus çox yaxşı insandır.
Ya əslində elədiyin səhv böyük səhvdir. Amma mən sənə yenə də şans verəcəm. Haradasan? Dəniz rayonunda. Mən sənə kolum atıram, oteldəyik, gəl bura. Azmi, mən otel deyəndə sevinirsən, özünü dartırsan. Elbaz, mən Padruqam, Padruqamın həyat yoldaşı, atamın otelini restorandayıq. Kolum atıram, gəl. Sür, gəlim. İkinci dəyir, yordayam, ikinci dəyir. Ay, mən getdim. Hə, xiyar. Barışdı. Bir balaca. Hə, gətir o qızı bura. Hə, yaxşıdır mı, bir gedin, bir söhbət edin, görün də var, nə yox. Bunu da içərsən, zaçıqasız pis gedir. Uşaqlar, birazdan bura bir dənə oğlan gələcək. Çox kasıbdır, amma dəhşət saxtı da. Və sizdən xahiş edirəm, onun yanında puldan zaddan danışmayın, yaxşı. Şeyx, evdəyimizi alasınlar, gəlsin də. Nə tez gəldi? Montaj da, öyrə. Montaj deyilə bilmək, dəniz rəyəndaydım. Montajı dedi ki, nə etəyə başım var, əsas gəldi. Yaxşı, gəl sən uşaqlarla tanış edin. Elbrus, Allahverdi, Müsqa. Müsal. Müsalə, Elbrus, Müsalə. Hə, Müsalə, elə bildim, indi var da, sonradan dəyişim falan, üzr istəyir. Uşaqlar, mən də bu maşın işin başını bıraxmışdım axı. Nəsə, təzdən qayıtdım. Hə, xeyirli olsun. Elbrus, Allahverdi ölkəyə maşın detalları gətirib satır. Kollega, həmkar, şad oldum. Sən nə zapsos üçün? Böl. Nə zapsosdur? Katalizator. Gətirirsən, ha? Yox. Alıb satırsan. Yox. Ölü xana. Haradasa? Bəs nə dedin yəndə? Oğruyuram. Lan Allaha şəhərdə bir dənə pürüz qoymamışam. Götürürəm, qaçıram, axtarırlar. Bu Elbrus da yaman zarafatçıldı. Doğrudan nə işlə məşğulsan? Rast ki, soruşdunuz, indi özgəsi deyilsiniz, mən gərək deyim. İşsizəm. Kişi işləyə pul qazanır. Nəsə yaşın varsan? O sənə taylarım, qaz vırıb qazandırır. Bax, elə biri mən. Kişi dediyin halal pul qazanmalıdır, ailəsinə baxmalıdır. Bax, oturduğu yerdə cibindəki pul arxalanıb oturmalıdır. Ay, onun bunun şotuna dolanmamalıdır. Qardaş, sənə kim deyir ki, mən kiminsə şotuna otururam, dolanıram? Ha, necə kim deyir? Ha, sənə baxanda, elə opuş üst başına baxanda, giyindiyim bütün patoların qiyməti 30 manat. Ha, mən istəyim bir rümka viskinin qiyməti 50 manatdır. Bax da, maraqlıdır da mənə. Sən sabahsı gün ailəvənizə baxacaqsın. Hə, stop, bir dəqiqə. Ha, burada saxla. Yeri gəlsə ailəmə də baxaram, o tərəfə də keçəm. Müş olsun. Elbrus, yaxşı da. Allah verdi, o mənə də demək istəmirdi. Bilirəm, bu söhbətlərdən sonra səndə iştah qalmaz. Amma heç olmasa meyvədən, çaydan bir şey atışdır, sonra get. İştah qoyduz ki. Amma bahalı yerim meyvəsi də başladı, ha. Amma sözün açıq, o sözlər mənə toxundu. Nəsə, Elbrus, bax ki, məsələdə Allah verdiyə haqq qazandırıram, amma düzdü də biraz köbut dedi. Onun özü də əvvəl kasıb uşaq olub, biz sonradan qalxıb. Sonradan görən adamdır. Oğlum, nəsə, imkanlar. Deməli, uşaqlar, mən dünən bir saytda oxumuşam. Deyir ki, əgər deyir, insan istəsə, öz beyin gücü vasitəsilə motivasiya eləyərək, hətta deyir, xərçəngi belə sağalda bilər. Əslində, pul qazanmaq da insanın qarşısına qoyduğu məqsəddən asılıdır. Gəlin, deyim də sizə necə olur. İnsan qəlbi neyronlara ötürür siqnalları, neyronlar da siqnalları qəbul eləyərək başlayır hərəkətə keçməyə. Məsələn, bu zoologiyada da var, bu anakonda var, var e. Nə dedim mən? Nə oldu? Xanım orada anakonda deyil, mən anıya qarşı çox həssəm. Ən yaralı yerim, ümumiyyətcə ana müqəddəsdir. Bəs ata? Elə ata da onun tayıdır. Hə, nəysə, ata demişkən, həm də atamı yəqin tanımış olarsın. Hə, mən öz atamı tanıyıram. Elşən bəli, tanımış iş adamıdır. Mənim də atam professordur da, elmlər namizədir. Nə gözəl, nə gözəl. Rast ki, söhbət açılıb, elə siz də öz gəlsiniz, mən də danışım. Mənim atam da əslində şairdir. Ümumiyyətcə, Azərbaycan ədəbiyyatına böyük tövbələr verir. Tövbə. Var ki, yazdıq nəsə? Oy, niyə yoxdur? Kitabları da var, hə. Belə üstümdə də var. Mən onu elə bil ki, çox üzr istəyirəm. Sənin üçün qiymətli olan pul kağızıdır. Amma mənim üçün atamın şeirləridir. Amma belə istəsən, barter eləyə bilərik. Başının üstündən yarasa gedir. Gözəl tellərini darasa gedir. Gecə saat üçdə harasa gedir. Mən belə arvada necə güvənim?
Gecələr ağrıyır kürəyim deyir. Mənim bundan çıxır çörəyim deyir. Taksi şoförünə ürəyim deyir. Mən belə arvada necə güvənim? Hər nə deyirsinizsə düz deyin mənə. Biraz fikirləşin, tez deyin mənə. Dostlar, mən demeyim, siz deyin mənə. Mən belə arvada necə güvənim? Gözəl, gözəl, gözəl. Yəqin ki, atanız bunu öz məşuqəsinə yazıb, düzdür. Öz məşuqəsinə, bəli, öz məşuqəsinə yazmışdır. Bax, Leyli də öz maşına minib gəlir. Mən də ailəmlə maşıma minib gedirəm. Yəqin ki, sənə də helikopter zat gəlib aparar. Milyoner cik. Mən bayaqdan səndən burada məzələnirəm, mırtdaşıram. Yadda saxla, heç kimin geyiminə görə ona qiymət vermə, yaxşı? Yeri gəlsə mənim evim də var, pulum da var, maşınım da var. Üstəlik, mən... Cəmatın maşında sökənib, mənə nə səs soğursan? Kontrum var. Var, nədir? Taksi sağır, mən qaçımda şalvarım zırılıb yamışıram.